Şəhər Habləy Vadna, bir saylı uşaq musiqi məktəbinin 4-cü sinif şagirdidir Seylava Ayğa. Mövzumuz vals janrı haqqındadır. Vals 19-cu əsrin sonu, 20-ci əsrin əvvəllərində yaranmış cütləli bal rəqsidir. Bu janr öz kökünü austr çəçəklərinin rəqsi kimi tanınan Neftleydən almışdır. Bu rəqs həm ağır, həm də ixtiqatdadır. Vals üçün səciyyəvi ölçü 4/3-dür. Vayxın inkişafında əyəyləsməndə Avstriya bəstəkarı İoan Ştrausun rolu böyükdür. Bu günə qədər Ştraus vayxın kralı adlandırılır. Bir çox bəstəkarlar da gözəl vayx nümunələri yaratmışdır. Dahaa Avstriya bəstəkarı Franz Schubert soxlu başların və rəqslərin müəllifidir. Bəstəkarın simfoniyalı vayxı ilə tanış olaq. Simfoniyalı vayxı öz səmimiliyi, şən xarakteri ilə fərqlənir. Onu qah yuxarı, yəh də aşağı istiqamətli incə melodiyası, yumşaq vəsadə nişayət. Musiqidə müəyyən qədər qəmgin, romantik əhval-ruhiyyə yaradır. Əsər C minor tonallığında, moderato tempində, 4/3 ölçdə iki piano ilə başlayır. Birinci movu qəmginlik səslənir. Sağ əldə itifuqdur mövzunu, sol əldə toy kadandan dəkord müşayiət edir. Bu iki akor Əsar boyu öz üstünlüyünü qoruyub saxlayır. xarakter daşıyır. Əsərin sonu 1-ci mövzuya qayıdaraq C si major səslənərək əsərə şən əhval-ruhiyyə bəxş edir. etmişdir. Qara Qaraevinin 7 gözəl valetindən vasitə bu zamanda məşhur əsərlərdən sayılır. Sizə təqdim etdiyiniz vas valetin ikinci pərdəsinin 6-cı şəklinədir. 4/3 ölçüdə bəstələnmiş bu əsəri Partapşano üçün zinayətə bitik -bit intişlemişdir. Vas 3 istəli quruluşa malikdir. Vas 10-dan fa minor tonallığında, fa, fa maye cahaqahladındadır. Waltz parlaq konsepsiya formalı piyesdir. Mayısın birinci mövzusu yadda qalanıdır. Burada Ernst von va Bergtrouthmi Azərbaycan xalq reqslərinə xas olan intonasiyaları ilə birləşmişdir. Dinamik kontrastlarda geniş iki pianodan iki forte üçün amplitudası diqqət çəlbədir. Lakin buna baxmayaraq musiqidə forte səslənməsi daha qabarək əhssolunur ki təfərrüatlı bir obrazın emosional atmosferin yaradılmasına xidmət edir. Valsin orta bölməsində partitura şəffaflaşır. Orta bölmənin mövzusu mahnıvarıdır. O əvvəlcə zərif mişariat fonunda iki valtonun ifasında səslənir. Valtondaların partiyası simli alətlər qrupunu və klarnetin açıq hərəkətli ibarələri müşayiət edir. Tədricən klarnetin partiyasında ardan götürülərək səslənmə daha şəffaf xarakter kəsb edir. Novella novella açıstın Novella mövzusu arcız tre müxtəlif qruplarına keçir. Getdikcə onun səslənməsi ləfəf, şəffaf, qərarətli olur. Bu əsas vəs mövzusu ikinci hissə birinci və üçüncü hissələrin xarakterinə görə təzatlıq səslənir. Əsas vəs mövzusu üçüncü hissədə yenidən səslənərək təntənəli, şoh, şalxı tərzli xəudayla tamamlanır. feçarlarımızın bir çox şagirdləri də və musiqi formalarında yazdıkları əsərləri sevə-sevə öyrənir və ifa edirik.